В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Minə xanım Mamayeva. Respublika hökuməti sədrinin müavini Murad Qaziyev Dağıstan rəhbərinin yeni Altayır istedadlı uşaqların aşkar edilməsi və dəstəklənməsi mərkəzinin tikintisi üçün verdiyi əraziyə baş çəkib. Respublika rəhbəri rezidensiyasının və Tarki Tauda 14 hektar torpaq sahəsinin bu məqsədlə verildiyi haqqında sərəncam imzalanıb. Dağıstan Respublikası hökuməti 240 yerlik tədris binası və yataqxananın layihəsini formalaşdırır. İstifadəyə verilməsi 2022-ci ilin sentyabr ayına planlaşdırılır. Dağıstan Respublikası Təhsil və Elm Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə mərkəzdə hər ay 200 nəfər pulsuz təhsil alacaq. Dərslər 3 istiqamət üzrə keçiriləcək. Elm, incəsənət və idman, belə ki, elmi istiqamət çərçivəsində məktəblər riyaziyyat, fizika, biologiya, ekologiya, robotexnikası və digər sahələrdə təhsil ala bilərlər. Seçim Respublikanın bütün bələdiyyələrində keçiriləcək, növbələr müntəzəm olaraq və müxtəlif siniflər üzrə aparılacaq. Xatırladaq ki, əvvəllər Sirius modeli əsasında tədris sessiyaları Dağıstanın ali təhsil müəssisələrinin bazalarında keçirilirdi. Müvafiq avadanlıqla təchiz olunmuş vahid mərkəz yox idi. Dağıstanda turizm məktəbi açılıb. Təqdimat Mahaçqala şəhərinin İdman Turizm və Gənclərlə İş Komitəsində keçirilib. Bu, dövlət diplomlarının verilməsi ilə bələdçilərin hazırlanması üzrə ilk mərkəzdir. Mahaçqala şəhər İdman Turizm və Gənclərlə İş üzrə komitə nəzdində turizm şöbəsinin rəhbəri Kazanbey Yakubxanov qeyd edir. Так как мы муниципальное учреждение, мы в первую очередь у нас есть определённая квота на бесплатное обучение, то есть мы будем объявлять набор, отбирать кандидатов, так скажем, наиболее перспективных и отправлять их на обучение. Müvafiq qurumların rəhbərləri, deputatlar, ictimaiyyət nümayəndələri də səhnədən belə bir platformaya ehtiyacdan danışdılar. Məktəbin müəllimləri dərslərdən danışıb. Bələdçi hazırlığı proqramı 256 saat davam edir. Dərslər regional təhsil mərkəzinin bazasında yekun attestasiya ilə Respublika Turizm və Bədii Xalq Peşələri Nazirliyində keçiriləcək. Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Respublika vətəndaşlarına 1,5 metr sosial məsafəyə, gigiyena qaydalarına riayət etmək tövsiyə olunur. İctimai nəqliyyatda və əhalinin daha sıx yerləşdiyi ərazilərdə maska rejimi mütləqdir. Epidemiyanın qarşısını almaq üçün yeganə vasitə isə peyvənddir. Əhalinin kütləvi aşılanması davam edir. Dağıstanda 700 mindən çox adam peyvənd olunub və Respublikada 90-dan çox stasionar və 60-dan çox mobil vaksin məntəqələri fəaliyyət göstərir. Eləcə də infeksiyanın yayılmasının qarşısını almaq məqsədi ilə yaşı 60-dan yuxarı olan aşılanmamış vətəndaşların özünü təcrid rejimi davam edir. Dekabrın 15-də Mahaçqalada Rusiya Mənim Tariximdir tarixi parkının meydançasında Əməkçi Gənclərin Respublika Festivalı keçiriləcək. Festival Dağıstan Respublikasının sənaye müəssisələrində gənclərin peşəkar və şəxsi potensialının inkişafı və həyata keçirilməsi üçün sosial-mədəni mühitin yaradılması məqsədi ilə keçirilir. Tədbir iştirakçıları üçün zəngin maarifləndirici proqram hazırlanmışdır. Qaytaq rayonunun Macalis kəndindən olan Həsənovlar ailəsi Ramazan İdrisoviç və Zubaydat İmam Şəpiyevna ilin ailəsi 2021 Ümumrusiya müsabiqəsinin qalibi olublar. Müsabiqə çətin həyat vəziyyətində olan uşaqlara dəstək fondunun və Rusiyanın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşəbbüsü ilə Moskvada keçirilib. Qeyd edək ki, 2021-ci ildə ailənin nüfuzunun artırılması və ailə dəyərlərinin möhkəmləndirilməsi məqsədi ilə artıq 6-cı dəfədir ki, müsabiqə keçirilib. Və ötən illər ərzində ölkəmizin hər yerindən 2000-dən çox sosial fəal ailə iştirak edib. Bələdiyyə mərhələsinin təşkilatçısı Əhaliyə Kompleks Sosial Xidmət Mərkəzidir. Həsənovlar ailəsi federal səviyyədə ailə ənənələrin qoruyucusu nominasiyasında iştirak etmək üçün seçilmişdi. Bu il dekabrın 3-də Mahaçqalada Ümumrusiya Dekorativ Xalq Sənəti Muzeyində Dağıstan Aulu Muzey Qorğu Etnografik kompleksi Dağıstan Dağlar və Bacarıqlı Sənətkarlar Diyarı sərgisini açacaq. Ekspozisiyada 30 Dağıstanlı rəssamın müxtəlif növ və janrlarda 96 əsəri, dekorasiya tərtibatı və zərgərlik məmulatları nümayiş etdiriləcək. Sərgi zamanı zərgərlik, milli musiqi alətləri, qızıl tikmə, xalçaçılıq üzrə usta dərsləri keçiriləcək. Dağıstanın Dərbənd şəhərindən olan Kaspi Dövlət Rəqs Ansamblının çıxışları olacaq. Sərgi 5 fevral 2022-ci il tarixinədək davam edəcək.
Möhtəşəm bir hədiyyə Şaxta Baba qatarı Mahaçqalaya səfər edəcək. Rusiya Dəmir Yolları şirkəti tərəfindən xüsusi olaraq hazırlanan qatar dekabrın 5-də Veliki Ustyugdan ölkə boyu səyahətə çıxacaq. Sehirli qatar 40 gündən çox yolda qalacaq və Rusiyanın 36 şəhərində dayanacaq. Dəmir yol vazallarında bayram tədbirlərinin planlaşdırıldığı gündüz saatlarında Şaxta Baba qatarı dayanacaq. Şaxta Baba qatarı haqqında ətraflı məlumatı Rusiya Dəmir Yollarının saytında veya 8-775-00-00 nömrəsinə zəng etməklə öyrənə bilərsiniz. Siz xəbərlər buraxılışını dinlədiniz.